Və Səsəət İbn Suhan ikinci sualını ilə davam edir. Deyir, mənə de görüm, ya Ali, ya Əmirəl Müminin, əntə afdəl əm Nuh, mənə de görüm, sən üstünsən, yoxsa Həzrəti Nuh? Bildiyimiz kimi, Həzrəti Nuh bəşərin ikinci atası sayılır. Birinci ata Həzrəti Adəm. Sual yarana bilər, niyə görə Həzrəti Nuh bəşərin ikinci atası sayılır? Hamiyə məlum olduğu tufan hadisəsi, o gəmi su hadisəsində yalnız mən rakibəha necə və mən tarakəha qariqə. Hər kim gəmiyə minmişdi, nicat tapmışdı. Kim gəmini tərk eləmişdi, içi oğlu Kənan daxil olmaqla. Dedi, cədi, ya cudi bir dağ vardı ki, mən ora pənah aparacağım, su ora o yüksəkliyə qalxmayacaq. Amma Həzrəti Nuh əleyhissalamın oğlu belə gəmiyə minmədiyi üçün o da qərq oldu. Demək, gəmidə olanlar nicat tapdı, geridə qalan hər bir canlı varlıq məhv oldu. Demək, Həzrəti Nuh əleyhissalam ki, gəmidən çıxanlar nicat tapdı, artıq ordu olanlardan nəsil yarandı. Bəşərin artımı. Ona görə bəşərin ikinci atası məhz Həzrəti Nuh'a nisbət verilmiş. Səsəət İbn Suhan deyir, ya Əmirəl Müminin, mənə de görüm, əntə afdəl əm Nuh, sən daha üstünsən, yoxsa Həzrəti Nuh? Fəqala aleyhissalam, ənə afdəlu min Nuh. Həzrət buyurur, mən bəşərin ikinci atası sayılan Şeyxul Ənbiya, peyğəmbərlərin ən yaxşılısı Həzrəti Nuhdan da üstünəm. Səbəbinə gəldikdə Həzrət buyurur ki, لِأَنَّهُ تَحْمِلُ مَا تَحْمِلُ مِنْ قَوْلِهِ وَلَمْ رَعَى مِنْهُمِ الْعِنَادَ دَعَى أَلَيْهِمْ وَمَا صَبَرَ عَلَى أَضَاهُمْ فَقَالَ وَقَالَ نُوحُ رَبِّ لَا تَذَرْ عَلَى الْأَرْضِ مِنَ الْكَافِرِينَ دَيَّارًا İmam Əli aleyhissalam mübarək Nuh surəsinin 20 ayəsini dəlil gətirir ki, qövmümün, Həzrəti Nuhun qövmünün, tayfasının Həzrəti Nuhun başına gətirdiklərinə səbr edə bilməyib, dözə bilməyib, sonda onlara Rəbbindən bəla dilədi və Həzrəti Nuhun kəlamıdır ki, وَقَالَ نُوحُ Nuh belə səsləndi Allaha ki, رَبِّ لَا تَذَرْ أَلَى الْأَرْضِ مِنَ الْكَافِرِينَ دَيَّارًا Yer üzərində kafirlərdən birini belə salamat saxlama. Yəni, kafirlərdən birini belə yer üzərində yaşatma. Yəni, Allahdan öz qövmü üçün bəla dilədi. Və ardıca buyurur, وَلَكِنِّ بَعْدَ حَبِيبِ رَسُولُ اللَّهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَآلِهِ تَحَمَّلْتُ أَذَا قَوْمِ وَعِنَادِهِمْ فَظَلَمُونِ كَثِيرًا فَظَبَرْتُ وَمَا دَعَفْتُ عَلَيْهِمْ وَإِبْنُ نُوحٍ كَانَ كَافِرًا وَأَبْنَاءُ سَيِّدًا شَبَابَ أَهْلِ الْجَنَّةِ Buyurur ki, amma mənim həbibim olan Allahın sonuncu Rəsulullahdan sonra mənim qövmüm mənim başıma çox bəlalar və müsibətlər gətirdi. Amma mən qövmümün mənim başıma gətirdiyi bəla və müsibətlərə dözərək onlara bəla diləmədim. Səbr etdim. Mənim övladlarım behiş cavanlarının ağası, amma Həzrəti Nuhun oğlu öz atasına belə iman gətirmədi. Sonda ayədə var, Həzrəti Nuh ata-oğul münasibətinə görə son anda belə gəmiyə minmədiyinə görə narahat olduğuna görə Allah buyurdu İnnehu leysə min əhli daha o sənin əhlündən, sənin ailəndən sayılmır. Yəni, ya Nuh övlada görə o məhəbbətə görə ilahi əmrə diqqət elə ilahi əmirdə daha möhkəm dayanıqlı dur deyə Əli əleyhissalam Səsəət İbn Suhana Həzrəti Nuhdan üstün olmasını bununla izah etdi ki, Həzrəti Nuh öz qövmünün onun başına açdıqları bəla və müsibətlərə təhəmmül edə bilmədiyinə, dözə bilmədiyinə görə Allahdan bəla dilədi ki, Allah bunlardan birini belə yer üzərində salamat saxlama deyə bəla dilədi, amma Peyğəmbərdən sonra bu ümmət mənim başıma nə bəlalar gətirdi, mən hər birinə dözərək, səbr edərək Rəbbimdən əsla ümmət üçün
mənim başıma bu bəla və müsibəti gətirən insanlara bəla diləmədim.